Ştolqrid Ehtiyat Hissələri Mağazası və 4 Çarxın Birgə layihəsi olan 3 sual yenidən efirdədir və yanımda Sahil Ustadır. Xoş gördük sizi. İlk öncə Sahil Ustadını təbrik etmək istəyirəm. Çünki 106.3 FM və Ştolqrid Ehtiyat Hissələri Mağazasının birgə apardığı sorğu nəticəsində Sahil Usta ilin ustası seçildi. Münasibətlə təbrik edirik sizi və biz də elə hər zaman bir nömrələrlə çalışmaqdayıq. Sahil Usta'ya 3 sual gəlib. İlk sual BMW ilə bağlıdır. Beləliklə, BMW 139 kuzadı 130-dan yuxarı avtomobil getmir. Söndürüb yandırandan sonra isə güclənir. Bu nədən ola bilər? Sürət məhdudiyyəti avtomobildə qadağa qoyulursa, o ola bilsin ki, avtomobilin ograniçeniyası da olsun. İlk növbədə buna diqqət yetirmək lazımdır və ikinci növbədə bunun yanacaq süzgəcinin dolmasını da göstərir. Zamuq zajganiyanı bağlayıb astıqdan sonra daha da sürətlənməyə başlayırsa avtomobil, bu da onu göstərir ki, yanacaq filtrinin, yanacaq süzgəcinin və yaxud da yanacaq nasosunun sıradan çıxmasını göstərir. Növbəti sual isə Mercedes-lə bağlıdır. Beləliklə, 180-200 avtomobili idarə etdikdən sonra, bilməm, harada idarə edirlər, amma o idarə edəndən sonra avtomobillə əsmə başlayır. Bu nədən ola bilər? Bu Y klasınınla bağlı, əgər 180-200 sürətdə, əgər bu sükanda əsmə varsa, bu da sırf olaraq disk təkərə dəlalət eləyir. Ona görə ki, əgər apornlarda olsaydı, bu 120-140 arasında əsasən əsməyə başlayacaqdı. Əgər 180-200 arasında əsməyə başlayırsa, bu ya çarxlarda, ya da şinlərin hər hansı birinin sıradan çıxmasını göstərir. Növbəti sual isə Ştolqrid Ehtiyat Hissələri Mağazasından bağlıdır. Aysel soruşur ki, nə vaxta kimi Ştolqrid-də kampaniya gedir və həmin kampaniyada neçə manatlıq alış-veriş etməlidir ki, kampaniya qoşula bilsin? Siz özünüz bilirsiniz ki, yanvar ayından start vermişik, 11 illiyimizlə bağlı. Park Bulvarda 11 illiyimiz keçiriləcəkdir. Ona görə də ən çox alış-veriş edən, Ştolqrid Mağazalar Şəbəkəsindən ən çox alış-veriş edən 11 nəfər uduşlara sahib olacaq. Ona görə də çox alış-veriş etmək lazımdır ki, bu qaliblərdən biri də siz olasınız. Təşəkkür edirik. Minnətdarıq sizə sualları cavablandırdığınız üçün. Siz isə hər zaman bizi izləyin və alış-veriş elə Ştolqrid Ehtiyat Hissələri Mağazasından edin. Çünki bu keyfiyyətin izaha ehtiyacı yoxdur.